Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük. Buyurun, baxın dəyərli izləyicilər, 9 noyabr 2023-cü il gəlmişəm sizlər üçün Sabirabadın mal bazarını çəkməyə. Çəkəcəm, bir-bir hamısının qiymətini soruşacağam. Sizlərdən də xahişim odur, videolara axıra qədər baxın, like verin, bəyənin. Hələ də mənim YouTube kanalıma abunə olmamışsa, abunə olun və hər kəsdən xahişim odur, kimin qapısında yaxşı damazlığa yararlı mal varsa, mənimlə əlaqə saxlasın. Yəni, onun həm satışın sataq, həm də ki, reklam edək. Mənim əlaqə nömrəm 051-888-82-81. Ya Allah, ya Məhəmməd, ya Əli, başlayaq çəkilişə. Qardaş, salam, bazar olsun. Aleyküm əssalam. Neçənci qarınadır? 4-cü qarınadır, qaqa. 4-cü qarına. Bəli. Bala nədir? Balası dişidir, qarını da 5 aylıq boğazdır. Bu dişi baladır, gördüyünüz kimi. Neçə aylıqdır o bala? Balası 6 aylıqdır, özü də 4 aylıq boğazdır. 6 aylıq baladır, dişi balayla, düzdür. 4 aylıq da boğazdır. Qiymət nədir? 2000 manat. 2000 manat. Bəs südü? Südü bir dəqiqə o balanın 6 litr. 6 litr. 3 əmcəyindən də? 6 litr südlə, 3 əmcəyindən. Buyurun, baxın dəyərli izləyicilər. Gördüyünüz kimi. Yəqin ki, aşağı yerdə onlar da. Onlar da, nə olmuş? Allah bazar versin. Allah bu inək də sizin də? Bəli, o da bizim. Bu neçənci qarındır, qardaş? Bu 3-cü qarınadır. Erkək balası var. 3-cü qarına erkək bala. Neçə aydır, neçə gündür doğub? Gündən 13 gün. 13 gün? Bəli. Erkək balalı. Buyurun, baxın dəyərli izləyicilər. Bunun qiyməti nədir? 1550 manat. 1550 manat. Real nə qədər süd verir? 5 litr, 4 litr. 4 litr, 5 litr gün ərzində də. Əlaqə nömrəsi deyirsən? 051-959-07-07-08-08. Allah bazar versin. Allah razı olsun. Qardaş, salam, Allah bazar versin. Allah köməyə olsun. Neçənci qarınadır bu? 4-cü balası. 4-cü baladır. Buyurun, baxın dəyərli izləyicilər. Maşallah olsun, həm 20 aldı. Neçə aydır, neçə gündür doğub? 9 gündür doğub. 9 gündür. Bala erkəkdir, dişi? Balası dişidir. Dişi balalıdır. Buyurun, baxın, dəyərli izlə. Hə, qardaşım, deməli, bunun qiyməti nə olacaq? 2000 manat. Bu evan harada yerlər, harada olur ümumiyyət? Sabirabadın Zəngənə kəndi hal-hazırda. Buyurun, baxın, dəyərli izləyəcək. Südü nə oldu bir də? 8 litr. 8 litr. Bala erkək dişi? Dişi. Dişi balaynandı. Son qiymət nədir konkret? 1900. 1900. 1900 manat. Əlaqə nömrəsi versən? 050. 050. 692. 692. 4949. 4949. Kimə lazım olsa qardaşın əlaqə saxlasın. Allah bazar versin, qardaş. Dəyərli izləyicilər, gördüyünüz kimi çəkiliş apararkən belə bir angusla rastlaşdım. Dedim, siz də əlçin çəkin. Qardaş, Allah bazar versin. Qardaşım, bu neçə aylıqdır təxmini angusun? 13 aylıqdır, bir ay tamam olub yaşam. 13 aylıq. Yəni, bu 100% damazlığa yararlıdır da, hə? Yəni, buğa kimi istifadə edə bilərlər. Bunu diri çəksin, nə qədər olar təxmini? Gördüyünüz kimi bu formada angustu, dəyərli izləyicilər, kim istəsə əlaqə saxlaya bilər. Ha, bu harada olur? Sabirabadın hansı kəndində? Sabirabadın Balayışımxan kəndi. Zəhmət olmasa nömrə ver də, istəyən olsa yıxsın. 050 962 4582 Neçə? 4587 4587 Kim istəsə əlaqə saxlasın qardaşına. Yəni, həm damazlığa yararlıdır, həm də bordağa. Tam yararlıdır. Çökəlməyə də super. Buyurun, baxın, dəyərli izləyicilər. Bu da prosta biraz tünniydi deyənə. Hə, malın içində olub da, yəni bordağda olmayıb. Allah bazar versin. Dəyərli izləyicilər, gördüyünüz kimi, üç baş burada danalar var, satılır. Qardaş, bunlar neçə aylıqdır? Allah bazar versin. 7-8 aylıqdır. Bunlar üçü də erkəkdir. Üçü də erkəkdir. Kom götürən olsa qiymət nədir? 850. 850 manatına. Bəs tək-tək götürən olsa? 900.
Kom götürən olsa 850 manatdır dəyərli izləyicilər, gördüyünüz kimi. Tək-tək götürən olsa 900 manatdır, üçü də erkəkdir, gördüyünüz kimi. Buyurub baxa bilərsiniz. Allah bazar versin. Qardaş, Allah bazar versin. Allah köməyin olsun. Bu üç baş sizindir? Bizimdir. Bunlar dişidirlər yoxsa? Dişidirlər. Üçü dedi yem malları. Yem, bordaq malları da. Bordaq malları. Kəsimə yararlı deyil, hələ ki. Yarayır, yarayır. Bordaqdan çıxıb. Bordaqdan çıxıb. Bunların təxmin diri çəkiləri nədir? Allah diri çəkiləri. O elə bilən bir üst-üstə 95 ilə gələr. Təmiz ətdir. Təmiz ətdir. Yəni 190-200 kilo civarında diri çəkiləri. Üç baş kom götürən olsa nədir qiymət? Tək-tək götürən olsa nədir qiymət? Valla kom 11.50 ilə verərəm. 1150 manat. Hə. Bəs tək-tək? Tək-tək bunları 12 ilə verərəm, qaraları. Onu da verərəm 1000 manat. Hə, 1200 bunlar, 1000 manat da bu qırmızı olan, sarı ala. Əlaqə nömrəsi versən? Verərəm. De gəlsin. 050. 050. 240-21-49. Oldu qardaş, Allah bazar versin. Qardaş, Allah bazar versin. Bu cins erkək danalar sənindir də, əksəriyyəti belqalovdur göründüyü kimi. Bu hara malıdır, Rusiyadan gəlib yoxsa? Bəli, Rusiyadan gəlmə malıdır, burası Aqsuda yerləşir. Aqsuda yerləşir, bildim qardaş. Bunların diri çəki ilə nədir, tək-tək nədir satışı? 8 manat diri çəki iləndir, həyətdə, burada yox. Hə. Burada ayaqüstü 1600 manat. 1600 manata bunlar. Burada neçə başdı sizdə? Burada 12 baş. 12 başdı dəyərli izləyicilər. Hamısı erkəkdilər də. Hamısı erkəkdilər. Bordağa 100% yararlıdır. Buyurub baxa bilərsiniz. Dəyərli izləyicilər. Buyurun, baxın. Bunların təqribi diri çəkiləri nə qədərdir burada? Bunların burada olanların çəkisi 200 kilo, 180. 170 170 200 220 arası da. Yox, 200. 200. Yalan deyil. Hə, lap yaxşı. Allah bazar versin qardaş. Dəyərli izləyicilər, gördüyünüz kimi burada 11 baş hal-hazırda bu danalar satılır. Qardaş, salam, Allah bazar olsun. Çox sağ olun. Bunlar hamısı erkəkdilər də. Bunların vəziyyəti nədir? Bordağa yararlıdır yoxsa? Bunlar bordağa yararlıdır. Neçə aylıqdılar? 170% Neçə aylıqdılar? 9-10 yaşları olan da var. Yəni yaşdan yuxarı yox, daha 9 ayından 10-11 ayına qədərdir. Daha heç yaşları da yoxdur. 11 başdır da burada. Belə deyək, bunlar tək-tək neçəyə satılır, kom neçəyə satılır? Belə deyim də 15.50-dən 12.50-yə qədərdir. Bu baş 12.50-dir, bu baş 15.50. 1550 manat bu gördüyünüz irilərdir. 1250 manat bu xırdalardır. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilər. Yəqin kom götürən olsa aşağı yeri olar. Kom götürən olsa 13.50 ilə verərəm. 1350 manatla qardaş verər kom götürən. Hara heyvandır? Bunlar belə deyək, Aqsu. Aqsu heyvanıdır. Bəli. Lap yaxşı. Əlaqə nömrəsi ver izləyicilər üçün. 051 051 449 449 7303 7303 Aysa 03 03 İstəyən olsa problemdir. Neçə baş desəz problemdir. Yəqin ki çatdırılma da var da pulu ilə. O da mənə gətirərik. Hə, lap yaxşı qardaş. Allah bazar versin. Çox sağ ol. Sağ ol, var ol. Salam mənim gözəl dayım. Allah bazar versin. Allah bərəkət versin heyvanlar va. Neçə başdır sizdə burada? 7 başdır. Danalar. Hə, hə. Bunlar indi bordağa yararlıdır yoxsa necə? 7-si də bordağa yararlıdır. 4-ü dişidir. Hə, necə dayıcan? Hə. 3-ü erkəkdir, 4-ü dişi. 3 erkəkdir, 4 dişidir. Hə. Dəyərli izləyicilər, buyurun baxın. Gördüyünüz bax bu danalardır. Hal-hazırda. Biri də orada arxadadır. Ofşi 7 başdır. Dayı, bunların qiymətləri nə çıxır? Erkəklər 1150 manatdır. Hə. Bəs dişilər? Dişilər 800 manatdan 1900 manat. 800-900 manat civarında. Əlaqə nömrəsi versən? Bəli, bəli. Buyur deyir, dayı. 050 ilə 345-4355. 050-345 sonra? 4355. 4355. Kim istəsə əlaqə saxlasın, dayı ilə bu gözəl danalardan əldə etsin. Dayıcan, Allah bazar versin. Allah sizi var.
Sağ ol. Qardaş Allah bazar versin. Bu dörd başı da sizin. Dördü də dişidir. Buyurun baxın dəyərli izləyicilər. Gördüyünüz kimi dörd baş danalar, buzovçalar burada var satışda. Buyurun baxın dəyərli izləyicilər. Bu qiymətləri nədir? 1000 manata, 1000 manata. 550 manat. Yox, daha deyil. 1000 manata deyil. Şu şaplar. 550 manat da biri. Ha kardeşim bu heyvanlar harda olur ümumiyyətcə? Azərbaycan Savarvada olur. Hələ bir yerdən istəyən olsa aşağı da gedər. Hə, əlaqə nömrəsi versən, de gəlsin. 050 640 5655. Kim istəsə qardaşın əlaqə saxlasın. 4 baş danadır. Əlavə var evdə yoxsa olan budur. Oldu kardeşim, Allah bazar versin.